Müğənni Afət Fərman qızı sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Biqaz xəbər verir ki, dünəndən bütün kafe və restoranlar açıldığı üçün artıq məşhurlar da sosial media hesablarında iştirak etdikləri proqramlardan paylaşımlar ediblər. Afət Fərman qızı Instagram hesabında yeni videosunu paylaşıb. Bugünkü show proqramdan şərhi ilə paylaşdığı videonu izləyicilər bir mənalı qarşılamayıblar. Belə ki, izləyicilərin əksəriyyəti qapalı məkanlarda show proqram keçirməyin qadağa olduğunu, toylara qadağa olub, amma belə proqramların keçirilməsinə sərt reaksiya göstəriblər. Məclisdə çox adamın iştirak etdiyinə görə isə izləyicilərdən birinin şərhi diqqət çəkib. Məclisin sadəcə bəyi gəlini çatmır. Burada xeyli insanlar var. Maskada yoxdur ağızlarında. İcazə verin, millət toyunu etsin deyə bildirib.